Salam hörmətli kanal izləyicilərimiz. Abşeron rayonu Xırdalan şəhərində yeni gözəl super təmirli mənzilimiz satışa çıxıb. Mənzil qazlı kupçalı binada yerləşir. Ümumi sahəsi 59 kvadrat metrdir. Girərkən belə bir gözəl dəhlizi var. Gördüyünüz kimi qapılar bağlı qapılardır. Təmirdə keyfiyyətli materiallardan istifadə olunub. Bütün istilik radiatorları quraşdırılıb. Girərkən belə bir yataq otağımız var. Mənzil tam yolun kənarında yerləşir, yəni yola baxır. Bu mənzilimizin mətbəxidir. Gördüyünüz kimi gözəl, zövqlü rənglərdən və aboylardan istifadə olunub. Kombisi hazırdır, quraşdırılıb. Bu mənzilimizin uşaq otağıdır. Mənzilimiz 3 otaqdan ibarətdir. Gördüyünüz kimi yola baxır. Mənzilimizin sanitar qapısıdır. Daha bir otağımız isə buradadır. Mənzil çox işıqlı evdir. Bütün otaqların pəncərəsi var. Burada uşaq otağı kimi istifadə olunur. Amma istəsəniz gördüyünüz kimi bütün otaqların pəncərəsi var. Xatırladım ki, mənzilimiz qazlı kupçalı binada yerləşir. Ümumi sahəsi 59 kvadrat metrdir. 5 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Abunə olmağı unutmayın.